prezident mükafatçısı olan Nəzərov Xanəmir Telmanov. Gəlin bura, özü təqdim edin. Hə, təqdim edin. Məmmədəliyev, Məmmədəli Dovşanəli. Soram. Dovşanəli. Hə, Dovşanəli adıdır. Soram. Hə. Atanızın adı. Sənin atavın adı olar. Deyirsən ki, mən deyirəm sizin özü təqdim edin. Sən öz atavın adını mənə demə. Fəalli izləyicilər, bu özünü gülüs vəziyyətə saldı, bu şəxs kimdirsə. Hə,